Bu sirli dünyada bütün sualların cevabı imanımızdadır. Hayatı dinimize uygun şekilde yaşadıkça doğrular gün yüzüne çıkır. Karanlıklar kalbimizdeki ışıkla aydınlanır. İnan menevi dünyamızın hilasına hizmet edir. Seyyid Cemal'la emellerimize inanımızın aynasından bakacağız. Rahman ve Rahim olan, bağışlayan Allah'ın adıyla. Hoş gördük, aziz ve değerli namseverler. Müqəddəs Ramazan ayının 16. günündə iftara doğru Allah'ın mərhəməti, şəfqəti, sağlam, bərəkətli, uzun ömrü hər birinizin üzərinə olsun. Allah'ın sağlıq və salamı hər bir an sizinlə olsun. Bəli, əziz izləyicilərimiz, bizə dəyər verən yüz minlərimiz, Allah Taala hər birinizin oruç və namazlarını qəbul etsin. Gün çıxandan gün batana kimi, İmsaktan iftara qədər savabını aləmləri nizamla idarə edən Rəbbimizdən umaraq, fəzilətinə inanaraq, oruç tutan, namaz qılan, namaz da qılmayıb oruç tutan, eləcə də bütünlüklə ilahi eytiqat, iman, təqva dolu, yoğrulmuş könül sahibliyi ilə Rəbbinə doğru yönələrək, qulluq ədəbi ilə mənəvən silahlanan bütün soydaşlarımızın itayət və ibadətləri qoy qəbul olsun. Bir də oruç tutmayan, namaz qılmayan, artıq mənim dəqiq məlumatım var, bizə səsli mesajlar içərisində yüzlərlə belə məlumatlar var. Çağırışımıza qoşularaq, oruç tutmadan, namaz qılmadan bu ayda, bu ayın fəzilətinə, bu ayda Quran-ı Kərimin nazil olduğuna hörmət və rəğbət bəsləyərək, çoxlu sayda şəhid ailələrini, qəhrəman qazilərimizi ziyarət edən soydaşlarımız var. Öz mal və mülkü hesabına yardımlaşan, paylaşan qardaş və bacılarımız, Allah Taala sizlərin də halal ruzinizi xeyirlisi ilə çoxaltsın. Unutmayın, unutmayın ki, Allah dərgahında heç bir savab əməl savabsız qalmayacaqdır. Bəli, yenə də yenilməz bu kiçik inam komandamla, sizlərlə Allahın izni Azərbaycan dövlətinin himayəsi ilə görüşə gəldim. Yenə də fərqli qonaqlarla gəldim. Qonaqlarımı təqdim edirəm. Ölkəmizdə milli, mənəvi, dini dəyərləri, xüsusi olaraq milli vətənpərvərlik ruhunu gənclər arasında aşılanması yolunda layiqincə mücadilə verən aydınlarımızdan ilahiyyətçi Ağa Məllim Hacı Bəyli. Ağa Məllim, xoş gəldiniz. Çox sağ olun, dəyərli seyidim. Təşəkkür edirəm. Allah razı olsun. İftara doğru yorğunluq yoxdur ki? Yox, əslində, böyük bir həyəcan var. Həm də həyəcanın içərisində bir gözəllik var. Maşallah, əksən. Sevirəm də belə ilahiyyətçilər danışanda. Yoxsa fikirə dalanda, xəyala dalanda, canlı efir başlayır, qəflətən bir də görürsən, güclə ayıldıram. Sən deyim, adam 3 saat yatıb. Deyirəm, qardaşım, biz neysə saat yatmışıq. Mənim digər əziz qardaşım, dini qurumlarla iş üzrə Dövlət Komitəsinin tabiliyində fəaliyyət göstərən Azərbaycan İlahiyyət İnstitutunun müəllimi, ilahiyyətçi alim, eləcə də Hacı Cavad məscidinin, o möhtəşəm məscidin imamı İbrahim Quliyev. İbrahim müəllim, xoş gəldiniz. Xoş gördük Ağacan. Mən həm sizi, həm hörmətli tamaşaçılarımızı salamlayıram. Uca Allahdan sizə və bizi dinləyən hər kəsə rəhmətli, məğfirətli ömür arzulayıram. Allah razı olsun. Təşəkkür edirəm. Bu duaları mən, əziz qardaşım, bütün xalqımız üçün cümləmizə söyləyirəm. Qoy dualarımız iftara doğru. İlahi ziyafətə hazırlaşırıq, Ağa müəllim. Duaların ən çox qəbul olunduğu anlardır. Bəlkə də elə mələklərin seyr etdiyi bu anda söylədiyi bu duanı. Bəlkə də yox, elə belədir. Artıq məncə digər qonağımızı təqdim etməyə o qədər ehtiyac yoxdur. İnamın işığında artıq yüz minlər onun Quran kəlamlarını dinləyirlər, izləyirlər. Xüsusi olaraq şəhid doğmaları bizlərə Əmrahın o gözəl Quran qiraətindən məmnun olduqlarını, qəlblərinin fərəhlə dolduqlarını söyləyirlər. Mən demişəm, Aqil Şirinovada rektorumuza da söyləmişəm. Bir neçə il sonra, canlı efirdə də demişəm, bugün də deyirəm ki, bir neçə il sonra Azərbaycanın mənəvi mühitinə yeni necə nəfəs gəldi, yeni bir ilahiyyətçi vətənin, dövlətin bütövlüyü uğrunda
mübarizə üsulunu göstərəcək bir artıq kadrımız, milli kadrımız yetişir. Emrah Eminov, dini qurumlarla işte Dövlət Komitəsinin tabirində fəaliyyət göstərən Azərbaycan İlahiyyat Üniversitesinin 4-cü kurs tələbəsi, Quran qarisi artıq adlandırıram səni, Emrah Eminov. Emrah, yorulmursan ki, səhərlər, axşamlar, iftardan imsaka qədər ağa müəllim, İbrahim müəllim, tələbəniz bizimlə inam komanda sonra bir arada olur. Xeyir istəyirəm, xoşdur. Təşəkkür edirəm. Niyyət edəcəksən, niyyət eləsi tanışıram. 10 millərlə suallar var. Niyyət bəllidir. Azərbaycan şəhidlərinin sərvəri Seyid Mübariz İbrahimov, Fərid Əhmədov və digər şəhidimiz, general şəhidimiz Polad Həşimov başda olmaqla bütün vətən şəhidləri adına niyyət edəcəksən. Xocalı 20 yanvar şəhidləri və bir əsas niyyətimiz də ümummilli liderimiz, ölkəmizdə milli mənəvi dəyərlərin, Peyğəmbər və Əhl-i Beyt irsinin ən böyük təminatçısı olmuş, himayəçisi olmuş ulu öndərimiz həmişə yaşar Heydər Əliyev cənablarının mübarək ruhu üçün də niyyət edəcəksən. Onun timsalında digər haqq sahibləri var, haqq dünyasına qovuşublar. Bu əziz gündə, bu mübarək gündə onları anmaq bir vəfa borcudur, bizlər üçün bir şərəfdir. Ha, bir də unutdun, İnam komandasının vəfat etmişlərinin, bizlərin vəfat etmişlərimizin. Eləcə də bu an ekran qarşısında səmmiyyətimlə, ixlasla, ilahi təqvamla etdiyim dualara amin deyən, amin də deməyib, əziyyət çəkib bizim canlı efirimizə baxan soydaşlarımızın da vəfat etmişləri var. Onların da ruhları üçün niyyət et, xahiş edirəm. Ya Allah, bismillah, rahat şəkildə. İcazənizlə. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Şəhr Ramazan əl-ləzi أنزل فيه القرآن هدى للناس وبينات من الهدى والفرقان فمن شهد منكم الشهر فليصم ومن كان مريضا أو على سفر أو على سفر فعدة من أيام أخر أو على سفر فعدة من أيام أخر يريد الله بكم اليسر ولا يريد بكم العسر ولا يريد بكم العسر ولتكملوا العدة ولتكبروا وَلِتُكَبِّرُوا اللَّهَ عَلَى مَا هَدَاكُمْ وَلَعَلَّكُمْ تَشْكُرُونَ
Sadakallahu'l-Aliyyü'l-Azim. Allahümme salli ala seyyidina Muhammedin nebiyyil ummi ve ala alihi ve sahbihi ve sellim. Allahümme salli ala seyyidina Muhammedin nebiyyil ummi ve ala alihi ve sahbihi ve sellim. Allahümme salli ala seyyidina Muhammedin nebiyyil ummi ve ala alihi ve sahbihi ve sellim. Salam olsun könüllerin sultanı, ahırın ve evvelin seyyidi, İslam'ın güneşi Muhammed-i Mustafa'ya. Salam olsun onun mübarek ev halkına, Ehl-i Beytine. Salam olsun dört halifiye. Salam olsun siddiklere, sadiklere, müttegilere. Salam olsun Bedrin şehitlerine. Salam olsun Kerbela'nın şehitlerine. Salam olsun Qarabağ'ın şehitlerine. Salam olsun Qarabağ gazilerine, diri şehitlerimize. Salam olsun bu an ekran karşısında bizi izleyen, bize değer veren bütün değerli inamseverlere. Bir de salam olsun vətənine, dövlətine, bayrağına, Müzəffər Ali Başkomandanına, sevdalı olan ve duasını da unutmayan herkesin üzerine. Emrah, sen ne etmektesin? Allah senden razı olsun. Allah razı olsun. Allah senden razı olsun. Allah seni uzatsın. Bu artık Azerbaycan İlahiyyat Üniversitesi'nin uğurudur. Müəllim buradadır, müəllimin buradadır. Ve Azerbaycan İlahiyyat Üniversitesi hakikaten de Qalib Sərkərdəmiz, Qarabağın Fatih İlham Əliyev cənablarının sərəncamı ile Dini Komitənin nəzdində yaradıldığı gündən ilk mövqe sərgiləyən biri olarak deyirdim ki, Azerbaycanın dini mühitinə yeni nəfəs gələcək. O nəfəslər artıq inamın ışığında İslam dünyasına doğru ağam əlim boylanmaqdadır. Qısa formada oxuduğun müqəddəs şəhidlərimizin əziz ruhları üçün hədiyyə etdiyin ayənin hansı surədən, hansı ayədir, tərcüməsini deyə bilməyənlər də bilsin. Bəli, əziz seyirin, mən də sizlərin icazənizlə ayənin tərcüməsini deyərdim. Oxuduğum ayə Bəqərə surəsinin 185-ci ayəsini təşkil elədi. Uca Allah buyurur ki, bağışlayan və mehriban Allahın adıyla insanları hidayət edən, insanlara doğru yolu göstərən Qur'an-ı Kerim məhz mübarək Ramazan ayında nazil edilmişdir. Sizlərdən kim bu aya çatarsa oruç tutmalıdırlar. Sizlərdən xəstə və ya səfərdə olanlar başqa günlərdə eyni sayda oruç tutmalıdırlar. Buna taqəti olmayanlar isə buraxdığı hər günün əvəzinə bir kasıb yedirtməklə fidyə verməlidirlər. Sonda isə buyurulur ki, biləsiniz ki, oruç tutmaq sizə daha faydalıdır, xeyirlidir. Allah razı olsun, Allah əzəmətli və böyükdür. Oxuduğum bu mübarək kəlamların, müqəddəs şəhidlərimizin, əziz ruhları üçün hasil olmasını Rəbbimizdən təvəqqə edirik. Amin. Allah Teala şəhidlərin şəfayətini, Qur'anın şəfayətini, qalib sərkərdəmizin, qalib ordumuzun, qalib xalqımızın üzərindən bir an olsa belə əksik etməsin. Amin inşallah. Allah əzanımızı susturmasın. Allah bayrağımızı indirməsin. Bəli, əziz qardaşlarım, 10 minlərlə suallar var. Hətta inciyirlər. Biz komanda olaraq çalışırıq. Çox həssas yanaşırıq bütün suallara. Ancaq müəyyən hədlər ki var. Fiziki baxımdan bəzən ağa məlim. Rəhməm, siz də görürsünüz. Çatdırmaq mümkün olmur. Amma mənim ilk belə bir sualım var. Çünki xanım redaktor mənə deyir ki, yüzlərlə yazırlar ki, adamlar var ki, biz oruç tutmaq istəyirik, amma bizə deyirlər ki, siz namaz qılmırsınız deyə.
oruç tutmağınız doğru deyil. Bilmirəm bu fətvanı verən kimlərdir. Amma yenə də siz inanılmış, etibar edilmiş və inamın ışığında xalq sizə inanır. Çoxluq sizə inanır. Ağa məlum, buyurun, doğrudur mu bu? Fürsətdən istifadə edib, dəyərli, əziz ucam millətimizi Allahın gözəl salamı ilə salamlamaq istəyirəm. Vəaleykum əssalam. Bu arada oxunan o Quranın inşallah səbabı niyyətləndiyimiz və hədəflərinə inşallah çatar. Dəyərli seyidimiz, sualınıza cavab vermədən öncə bir məsələni qeyd edək ki, açığı bu iftar programda ilk dəfədir, mən iştirak edirəm. Bu yeni məkanımızdır. Yeni məkanımızdır. Spes televiziyasının bizə hədiyəsidir. Xeyirli olsun inşallah. Ramazan ayı boyunca. Qədir gecəsinin başqa bir havası olacaq. İnşallah. Ümid edirəm, daha faydalı olacaq. Hər halda Ramazan ayına nə qədər yer verilirsə, Ramazan ayına nə qədər dəyər verilirsə, bu əslində o insanın Allah qatındakı hörməti, ehtiramıdır. Təbii ki, Ramazan ayı insan ruhunun ehrama girdiyi bir aydır. Güzel ifadədir. Ramazan ayı insan ruhunun nəfəs aldığı bir aydır. Ramazan ayında insanın ağlının nəfəs aldığı bir aydır. Ramazan ayı Rəbbimizin dərgahında fərqli bir anlam daşıyır. Özü ilə bərabər bir ətir gətirir. Bir rüzgarı var, bir gözəlliyi var. Rəbbimizin Əl-Cəmal isminin fərqli bir təcəllisi var Ramazanda. Çünki Quranın baharını öz varlığında daşıyır. İnsanlar könüllərinin torpağını bu aya açarlarsa gerçəkdən, o könül yamaçlarında gül-gülüstana çevrilir. Təbii ki, oruç tutmaq səhərdən axşama qədər ac qalmaq deyil. Anamız mübarək sevgili Peyğəmbərimizin qızı Həzrəti Fatimə anamızdan rəvayət olunur. Deyir ki, bir çox insanlar var, onlar deyir, aç-susuz qalanlar deyir. Bu nəyi hədəfləyir? O insanları ki, sadə mədə orucunda qalıblar. Amma suala gəlincə, bəli, Ramazan ayında oruç Allahın bir əmri. Bəyək qardaşımız da mübarək kitabdan oxuduğu kimi. Biz açıq Ramazan ayı gördüyünüz zaman oruç tutun. Çünki Rəbbimiz Quran-ı Kərimdə iki cür səslənişi var. İki yerdə Quran-ı Kərimdə Əyyuhənnəslə, biri Həc surəsində, biri də Nisa surəsində. Yəni, top yekun olaraq Allah Teala insan və özü arasında deyil, eyni zamanda insan və insan arasında Quranın bir rabitəsini qurur. Elədir. Və biz buradan, Quranından görürük ki, bir insan xüsusi ibadətlərlə yanaşır. Məsələn, onun zikri başqa, həmdi başqa, sənası başqa, orucu başqa, zəkatı başqa, həcci başqa. Bunlar bütünlükdə insanın o könül sarayının kərpişləridir. Əslində, bu ibadətlər bizim əxlaqımızı gözəlləşdirir. Və burada da bir cümlə söyləyək ki, Ramazan ilahi məktəbdir. Bu məktəbin məzununa Allah Teala sonda təqvanı hədiyə vermək istəyir. Amin. Allah nəsib eləsin. Allah bu imtihandan bütün xalqımızın, ümmət-i Muhammədin üzü ağ çıxmasını ihsan etsin. İbrahim müəllim, siz inanılan və etibar edilən həm də ilahiyyətçisiniz. Belə bir yüzlərlə sualların gəlməsi ki, biz oruç tutarıq, ancaq bizə söyləyirlər ki, siz oruç tutsanız qəbul olmayacaq, çünki siz namaz qılmırsınız. Siz imam cəmaatsınız və Azərbaycan İlahiyyət Üniversitesinin salib seçilən müəllimlərindənsiniz, ilahiyyətçi alimsiniz, hədis alimisiniz, etibar edilən. Bu nə qədər doğrudur? Bu doğru yanaşmadı mı? Belə bir İslam, belə bir din hökmləri var mı? Təşəkkür edirəm, Ağacan, belə sualları gündəmə gətirdiyiniz üçün. Ağa müəllimə də bir daha mən təşəkkür edirəm ki, mövzunu gözəl başlanacaq oldu Ağa müəllimin, bəli. Bəli, izah elədi. İnsanların özlərində narahat olurlar. Bəzən bizim də yanımıza gəlirlər ki, mən orucam, amma filan kəs mənə dedi ki, sən namaz qılmırsansa, sənin tutduğun orucun heç bir əhəmiyyəti yoxdur. Kimdir onu deyənlər, İbrahim əm? Bilmirəm kimdir. Niyə Ramazanda onlar aktivləşirlər? Yəqin özlərini bu sahədə ələn bilənlərdir, alim bilənlərdir. Hər halda görünən budur ki, orucluğun, Ramazanın hikmətini, mahiyyətini dərk etməyən insanlardır. Doğrudur. Qur'an-ı Kerimdə uca Rəbbimiz İnnəmə yətəqəbbəlullahu minəl muttəqin. Allah yalnız təqvalı olan şəxslərdən qəbul edəcək. Doğru. Təqvalı olmaq üçün də birinci ixlas məsələsidir. Niyyət məsələsidir. Əgər insan gördü ki, hər hansı bir əməldə o əməli sırf
xalis niyyətlə Allah rızası üçün edirsə, şübhəsiz ki, o əməl Allah dərgahında qəbul ediləcək. Madam ki, Qur'an-ı Kerim, فَمَنْ يَعْمَلْ مِثْقَالَ ذَرَّةٍ خَيْرًا يَرَ Zərrə qədər savab bir iş görsəniz, onun mütləqsiz əzrini, mükafatını görəcəksiniz deyə buyurursa, deməli, Ramazan ayında bu 30 gün müddəti və yaxud 29 gün müddətini oruç tutan, Allahı üçün oruç tutan insan necə ola bilər ki, uca Allahın dərgahında onun bu əməli qəbul edilməsin və yaxud da qiymətləndirilməsin. Doğru yanaşma deyilir. Bəli, əlbəttə ki, Peyğəmbər əleyhissalam namazı əs-salatu imadud-din deyə, namaz dinin sütunudur deyə buyurur. Bu öz yerində. Namaz elə bir mühüm əmirdir ki, bu hökmdür. Bütün, bəli, bütün peyğəmbərlərin, bütün onların ümmətlərinə fərz edilmiş, vacib edilmiş bir əməldir. Lakin namazı hələlik qılmayanların başqa əməllərdən də məhrum edilməsi bu doğru yanaşma deyil. O zaman namaz qılmıram deyə sədəqə verməyim, yaxşılıq eləməyim, valideynin hörmətini saxlamayım, oruç tutmayım. O zaman bu insandan nə olar? Təşəkkür edirəm. Layiqli bir cavabdır. Həm ağa müəllimin, həm də sizin cavabınız təqdir olunmasıdır. Çünki Azərbaycanın dini mühitində, dini mühitdən də kənar 10 minlərlə, 100 minlərlə izləyicilərimiz var ki, İnamın İşığında bizi izlədikdə çox rahatlıqla oruç tutmayanlar, mən inanıram ki, inşallah iftardan sonra niyyət edəcəklər, imsaka doğru rahat bir şəkildə oruc ibadətini İnşallah. Həyata keçirəcəklər və Allah namazı da onlar üçün qismət edəcək. Aynen. Əsas addım atmaqdır. Xanım redaktorsa söylüyür, az günlər qaldı, bu sualları kim cavablandıracaq? Dərhal, dayanmadan sualları qəbul edirik. Buyurun. Axşamın xeyir olsun, Seyidi. Biz çox səbirsizlə ailəcə oturub sizin verilişin başlamasını gözləyirik, sizin dualarınızı gözləyirik, sizin dualarınıza ehtiyaclarımız var. Allah sizi var eləsin. Sağ olun ki, televiziya məkanında bu cür verilişləri işıqlandırırsınız, insanları maarifləndirirsiniz, xalqımızı, millətimizi maarifləndirirsiniz. Dualarınız həmişə bizimlədir, biz də sizin üçün dualar edirik. Allah bizim ölkə rəhbərliyinə razı olsun ki, bu cür şərait yaradıb vətəndaşları üçün. Mənim sualım Hacı Cavad Məsin imamınadır, Hacı İbrahimə, Hacı Can. Mən ərəb dilini bilmədiyimə görə Quran ayələrini latınca transkripsiyadan oxuyuram. Bunun heç bir problemi yoxdur ki, əvvəlcədən sizə təşəkkür edirəm, var olasınız. Mən təşəkkür edirəm, izləyicimiz kimsə nə gözəl ağzı dualıdır, mən də sizə dua edirəm deyir. Buran Məlim, buyurun. Mən də təşəkkür edirəm hörmətli tamaşaçımıza. Əlbəttə ki, Qur'an-ı Kerimi öyrənmək hər birimizin bir vicdan borcudur, bir dini borcudur. Çalışaq ki, Qur'an-ı Kerimi ərəbcədən öyrənək. Amma madam ki, hələ ki, öyrənə bilməmişiksə, o zaman Qur'an-ı Kerimi transkripsiyadan düzgün tələffüzlə oxumağın heç bir qəbahəti yoxdur. Allah qəbul eləsin. Mükəmməl cavab. Belə cavab verən ilahiyyətçilərə rəğbətim var. Dünən hörmətli millət vəkilimiz Ceyhun Məmmədov canlı efirdə dayanmadan sualları cavablandırır. İzləyicilərimiz amma içərisində deyirlər var ki, deyir ki, yox, sözünü kəsmə, qoy o xanım redaktor mənə buradan qulağımda deyir, deyir, o səlis izah edir, bizi inandıra bilir. Yəni, cəmiyyət sizin kimi ilahiyyətçiləri çox istəyir. Allah qorusun. Buyurun, növbəti sual. Xeyr, Allah oruc namazlarınızı qəbul eləsin. Mən də namaz qılıram. Bilmək istəyirəm ki, mən namaz qılan vaxtı uşaq qabağımdan keçir, səcdədə olan halda belimə çıxır, bu namazımı pozur, zəhmət olmasa cavablandırardınız. Allah razı olsun, Allah o övladın, uşağın timsalında bütün övladlarımızı atalı, analı, sağlam canla yaşasın. Ağa məlim, buyurun. Valla, nə mübarək bir sualdır. Əslində, bugün görünür iftar vaxtındakı bu şəfqətin, rəhmətin bir şığıdır, təcəllisidir. Şığıdır, bəli. Ümid edirəm ki, iftara doğru da bu suallar bir-birinə uyğun gələcək. Bir xanımın ən zirvə nöqtəsi onun analıq duyğularının ortaya çıxmasıdır. Həmd olsun ki, Allah o ailə ocağına, ailə bağçasına, o ailə ağacına gözəl meyvələr verib. Hələ də ana dili Rəblə, qəlbi rəhman, rəhim olan Rəbbimizləndir. Deyir, ibadət edirəm. Evladım da sağımdan, solumdan. Nə gözəl mənzərədir. Allah olmayanlara nəsib yəni, etsin. Qoruyucu bir mələk kimi ibadətinin içərisində Bəli. O məsum evlad da orada bir hava yaradır. Çox möhtəşəm bir mənzərədir. Namazın ruhuna zərrə qədər təsiri yoxdur. İnşallah. O özü də bir rəhmətdir. O, Allah
olmayanlara da nasip etsin. Amin. Allah Teala evladı olmayanlara bir lütfe sudan tezlikle evlat nasip etsin. Amin. Ve inamın ışığında Rabbim nasip etsin. En büyük himayetimiz Allah'ın sayesinde, Allah'ın izniyle, İlham Əliyev cənablarının yardımıyla yine de canlı efirde olaq. Ve evladı olmayanlar canlı efirimize koşularak desinler, hanım redaktör, deyin ki, seyidimizin duaları erşte olla bitti ve biz evlat sahibiyiz. Amin, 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 amin. İbrahim Bey, buyurun. Ağa, müəllimin sözünə əlavə olaraq mən bunu da deyim ki, bizim səhih hədis mənbələrimizdə bu mövzuda bir hədis var. Peyğəmbər əleyhissalam namaz qılarkən nəvəsi İmam Hüseyn onun kürəyinə çıxır. Peyğəmbər əleyhissalam səcdəni o qədər uzadır ki, o öz xoşunu ilə, öz könüllü ilə Peyğəmbərimizin mübarək kürəyindən inib geçsin. Yəni, heç bir xələl gətirmir. Hətta yaxşı olar ki, övladın belə, uşağın belə könlünü qırmasın. Təşəkkür edirəm. Gözəl mənzərədir. Allah pozmasın. Amin. Dərhal sualları qəbul edək, xanım redaktor. Buyurun. Sualım bundan ibarətdir ki, Qur'an-ı Kerimdə buyurulub ki, sizə bu ay oruç tutmaq vacib edildi ki, bəlkə pis əməllərdən uzaqlaşasız. Yəni demək istəyirəm ki, bu bir ay ərzində, yəni bir nəfər oruç tutmasa, pis əməllərlə də məşğul olmasa bu ayı, onun bu ayı oruç tutmaq kimi sayılır ya yox? Xahiş edirəm, cavablandırın. Xanım redaktor, bu suala görə mən sizə mükafat təyin edəcəm. Unikal bir sualdır. Ağa müəllim, buyurun. Bəyək veriliş başlayanda İbrahim müəllim ixlasın əhəmiyyətini qabağa çəkdi. Təbii ki, ixlas sonsuz bir səma sirridir. Ona sahib olanları Rəbbim dərgahında qəbul eləyər. Ramazan ayının bu böyük baharından bağışlarsız nəinki insanlar, bəlkə də meşidə yaşayan heyvanlar da istifadə eləməyə çalışır. Çünki Rəbbimizin rəhmətinin təcəlli ayıdır. Sevgili Peyğəmbərimiz bu aydan günahlarını bağışlamayıb çıxan insanlarla da bağlı biraz sərt ifadələri də var. Yəni, nə vaxt bağışlanacaqsınız? Bu ayda da Rəbbin huzuruna gəlməyəcəksiniz, onun evinə gəlməyəcəksiniz. Könül evlərinizi bütdən təmizləməyəcəksiniz, qəlbinizi bir dərgah halına çevirməyəcəksiniz. Başqa hansı ayı gözləyirsiniz? Deyə bir xitabı da var. Bu baxımdan ümid edirik ki, ailələrimizin içərisində əgər belə insanlarımız varsa, hər halda böyük bir məhrumiyyətdir, bir məhdudiyyətdir bu mənəvi atmosferdən kənarda qalmaq. Bir niyyət eləsin, bax elə günü bugündən, sabah Allahın izniyle sahura qalsın, sizin də dualarınızla, inşallah sabah bir gözəl sahuru eləsin, bərəkətin alsın, bu rəhmət karvanına o da adını yazdırsın. Mükəmməl bir cavabdır, gözəl bir çağırışdır. Ona görə çox istəyirəm sizi. Estağfurullah. Dərhal növbəti sual, xanım redaktor. Salam əleyküm, şamınız xeyir. Allah orucunuzu qəbul eləsin. Bir dənə sualım var sizə, zəhmət olmasa onu səsləndirərdiniz də. Deməli, qurban demişdik biz. Cənub bölgəsinin birlərdən birində demişdik, orada kəsərik. Onda imkan olmadı ora getməyə məsələn, da indi gedə bilmiyor. Onlar Bakıda onu, burada yaşayır, Bakıda yaşayır. Onlar burada Bakıda onu kəsib paylaq yerinə yetirək. Çox sağ olun. Təşəkkür edirəm. Azərbaycan xalqı sevgili Peyğəmbərimizə, onun əhli beytinə hansı ölkəyə görə, dövlətə görə sevdalı deyil. Azərbaycan xalqı özü milli mənəvi dəyərlərinin bir parçasına çevirib əhli beyt sevgisi. Və belə minlərlə suallar var. Biz bunun birini ümumiləşdirərək canlı efirədə gətirdik ki, insanlarımız bu məsələdə rahat olsunlar. Buyurun. Deməli, insan niyyətdən asılıdır. Onun hansı bir məkana deyibsə, vacibdir ki, həmən məkanda aparıb qurbanını kəssin. Əgər hər hansı bir zərurət ortaya çıxarsa, şəri üzrü varsa, orada kəsmək mümkün deyilsə, o zaman başqa yerdə kəsə bilər. Təşəkkür edirəm. Belə mükəmməl və lakonik qısa yığacağım. Buyurun, xanım redaktor, buyurun. Allah hədəmizi, o üç niyyətlərin qəbul etsin, inşallah. Səs Mahir Zəif gəlir. Şəhid Orxan İsmailovun bacısı, qardaşımı yuxumda görmüşəm. O haqda bir sual vermək istəyərdim sizlərə. Mən gördüm ki, doğrusu niyyət etmişdim, qardaşım sağ salamat gəlsin, qurban deyərim inşallah. Allahın qisməti o
şehitlik zirvəsinə ucaldı, qurban olma Allaha. Niyyətimi yerinə yetirə bilmədim. Sadəcə yuxumda onu gördüm ki yanımızda da gəlib. Və mən ona dedim ki, sən sağ salamatsan, gəlmirsən yuxumda. O da dedi, bəli, dedim, mən niyyət etmişim. Dedim, niyyətim varsa git, yerinə yetir. Yəni, sizə əslində sualım bundan ibarətdir ki, o şəhid olub, şəhidlik zirbəsindən uzalıb qurban olma Allaha. Mən bu niyyətimi, yəni qurbanı kəsdirməliyəm, yəni yerinə yetirməliyəm, yoxsa yox. Bunu bilmək istəyərdim, zəhmət olmasa sualımı cavablandırarsınız. Sağ olun. Siz sağ olun, zəhmət deyil, bizə şərəfdir. Şəhid Orxan İsmailovun söylədi, səhv etmirəmsə. Mübarək bacısı, bütün şəhid doğmalarının sizlər daxil qarşısında baş əyirəm və sizlərə minnətdaram. Bu arada mən dünən yüzlərlə şəhid doğmalarının təşəkkür səsli mesajlarını dinlədim və hönkürdüm və ağladım ki, biz kimik ki, siz bizə təşəkkür edirsiniz. Dövlətimiz bizə bu şəraiti yaradıbsa və bizlər sizə təşəkkür edirik ki, bizə itimad göstərirsiniz, bizə etibar edirsiniz. İnamın işığında İslamın doğrularını bizdən öyrənməyə çalışırsınızsa, bu bizim üçün, ilahiyyə rəhbər olaraq mənim üçün bəxtiyarlıqdır. Allah razı olsun, Allah səbr versin bütün şəhid doğmalarına. Qısa bir cavab istəyəcəm şəhid doğması ilə bağlı. Ağa mənim. Dəyərli seyidimiz, təbii ki, şəhid Allahın Əş-Şəhid isminin bir təcəllisi, o ada layiq görülüb və cənnətə qoyulub. Seçilmişdir. Biz də ana kitab olan, həyat kitabı olan, qurban olduğumuz kitabdan öyrənirik ki, onlar ölməzdilər. Yeganə, belə deyək ki, insanlıq aləmində bir karvandır ki, şəhidlərlə bağlı Rəbbimiz bu ifadəni işlədir. Şəhidlərə işlədir bu ifadəni. Öldü deməyin. Bəli, öldü sözünü işlətmir. Və lə təqulu deyir, deməyin. Əmvat, ölü deməyin onlara deyir. Bəl əhya ində Rabbihim yurzaqun. Allah dərgahında onlar ruzilənirlər deyir. Yuxu hüccət deyil. Hətta siz bilməzsiniz deyir. Yəni, biz dərk etmək yollarım. Bəli, o qeyb aləmində bir çox şeylər var ki, insanın görmə məhdudiyyəti var, eşitmə məhdudiyyəti var. Bazımız nə etsin, ağam əli? Təbii ki, yuxu hüccət deyil. Bir dəlil deyil, amma ruhani bir yuxu görüb. Elədir. Bir insan... Bir işarədir bəlkə. Hə, bir insan da əgər istərsə ki, həqiqətən onun daxilində bir narazılıq, nicarançılıq var. Bir qurban demişdim, kəsməyim olarmı, olmazmı? Sual budur. Mümkündürsə, əgər bacımızın imkanı varsa, kəssin, paylasın. Təşəkkür edirəm. Çünki qurban Allaha yaxın olmaqdır, bir ibadətdir, özəl bir ibadətdir. Və yuxuda da görübsə? Madəm yuxuda da bir mesaj gəlibdirsə, inşallah kəsər, paylayar, dəyərli şəhidimizin də inşallah ruhuna bir savab olar, ehsan edər. Allah bütün şəhidlərimizi Kövsər başında, könüllərin sultanı, axırın və əvvəlin seyyidi Məhəmməd-i Mustafa ilə görüşənlərdən qərar verib, bütün şəhid doğmalarına səbir, güc ehsan etsin. Xanım redaktor, buyurun. Həkim Seyyid, hər vaxtınız xeyir. Arzularınız hamısı kimi olsun, orucunuz qəbul olsun. Mən oruç tuturam, uzun müddətdir namaz qılıram, oruç tuturam. Amma həyatda o qədər əziyyət çəkirəm, bilirəm. Ürəyim istədiyi bir arzuya çata bilmirəm də, istədiyim şey məndən uzaqlaşır. Bu nə qədər belə düzdür, bilmirəm. Yəni, bu, biraz axır vaxtlarda fikirləşirəm ki, nə üçün belədir? İstədiyim şey məndən qaçır, istədiyim şeyə mən nail ola bilmirəm. Və müəyyən şeylər var ki, onları mən izah edə bilmirəm, vaxtınızı almıram. Xahiş edirəm, fikirlərimə aydınlıq gətirin bu oruc ayında. Çox dualar oxuyuram, çoxlu təsbih çəkirəm, ayətül kürsünü hər gündə oxuyuram. Gecələr durub namazda qalıram, nə bilim, savabdır. Yəni, sizin verilişiniz çox gözəl. Verilişiniz var, diqqətlə qulaq asıram, çox sağ olun, təşəkkür edirəm, belə bir veriliş, belə bir proyektin yiyəsisiniz. Biz sizə təşəkkür edirik, biz sizə təşəkkür edirik, bizə verdiyiniz dəyərə görə. İbrahim əlim, buna bənzər millərlə sual var, biz ümumiləşdiririk ki, artıq yarını keçirik. Ona görə ümumiləşdiririk sualları ki, qısa formada hər birini cavablandıraq.
Uca həssas Allah, izləyicimizdir, duyulur səsindən belə. Allah Qur'an-ı Kerimdə laqad xalaqnal insana fi kebad. Biz insanı məşəqqət içərisində, çətinliklər içərisində yaratmışıq deyə buyurur. İmam Əlinin də bu mövzuda gözəl bir kəlamı var. Əl cənnətu fil məşaqqa. Cənnət çətinliklər içərisindədir. Görünür ki, bizim o mübarək tamaşaçımızın həyatda çəkdiyi çətinliklər Uca Allah tərəfindən ona verilmiş bir sınaqdır. İnşallah ki, bu sınaqdan daha yaxşı çıxaraq cənnəti Uca Rəbbimiz ona ərməğan edər. Onda, deyəcəm, xanımı doktor, onda biz belə dua edək ki, sıxıntı içərisində olan bütün insanlarımızın, soydaşlarımızın sıxıntıları bu müqəddəs Ramazan ayında edilən dualara, edilən xətimlərə xatir xeyirlisi ilə Rəbbimiz tərəfindən aparılsın. Amin. Sağlam canla xeyirlisi ilə aparılsın və onlar inamın işığında necə o millərlə var sıxıntı içərisindəyik. O sıxıntılar xeyirlisi ilə getdikdən sonra tez bir zamanda, elə cümə günlərində olsun, canlı efirdə olur. Bizə səsli mesajlar alsınlar ki, seyidimiz, dualarınız ərşə ucaldı. Rəbbimin izni ilə biz xilas olduq o sıxıntılardan. Xeyirlisi ilə inşallah. Bir də xanım redaktor deyir ki, yazıbdır, 9 yaşında bir Murad adlı bir izləyicimiz, bir körpəmiz yazıb ki, nə yazıb? Lə iləhə illəlləh nə deməkdir? Nə deməkdir? Baxın inama, yaşlısı var, zamanı var, qazisi var, şəhidi var, dövlət böyükləri var, hər kəs baxır. Bəlkə bir ayətə kürsü də oxuyaq burada. Buyurun, ürəyinizdə oxuyun İbrahim Bəli, buyurun. Dəyərli seyidimiz, Lə iləhə illallah, təbii ki, Rəbbimizlə yenidən bir atlaşmadır. Lə iləhə illallah, ondan başqa ilah yoxdur. Bu kainata yaxşı mənada bir meydan oxumaqdır. Şeytanın başını əzməkdir. Bütün bütləri söküb atmaqdır. Küfrə yox deməkdir. Allahın təkliyini qəbul etmək. Bəli, küfrün bağrında Muhammed ismi yazmaqdır. Əgər 9 yaşında bir oğlumuz bu sözü deyirsə... Muradımız adı Muraddır deyir. Allah onun muradına da çatdırsın. İnşallah bu millətin evlatları belədir. Təşəkkür edirəm. Murad kimdir, onun gözlərindən öpürəm. Allah qorusun. Allah bütün körpələrimizi atalı, analı, elimli, sağlam canla yaşatsın. Allah bu mübarək gündə ilahi ziyafətə hazırlaşdığımız Allah qonağı olduğumuz bu məqamda Allahdan təvəqqə edirəm. Şəhidlərimizə rəhmət edib. Allah Taala heç birimizə övlad itkisi, övlad ağrısı, acısı yaşatmasın. Amin. Allah çiyinlərimizdə övlad tabutu apartmasın, əziz izləyicilərimiz. Amin. Buyurun, növbəti sual. Salam, axşamınız olsun seyidim. Sizi İsmail'dan salamlayıram. Qonaqlarınızdan salamlarım. Çox gözəl qonaqları qəbul eləmişsiniz. Məni narahat edən bir sual var. Bəzi yerlərdə, hüzur yerlərdə ehsan verirlər. Nə qədər desək de yenə başa düşmürlər. Axı bu ayda, bu gözəl ayda hüzurdə ehsan vermək haram sayılır. Xahiş edirəm, bu barədə bir danışardınız. Təşəkkür edirəm. Çox sağ olun, Allah razı olsun. Cümləmizdən, mən buradan doğma İsmaillarımıza, bizi ölkəmizin daxilində, hüdudlarından kənarda izləyən 100 minlərə bu müqəddəs gündə, bu mübarək ayda dualarımı və hürmətlərimi bildirirəm. İbrahim Məlim, buyurun. Elə bayaqdan bəri biz Ramazan ayının həm ilahi əmr ayı olduğunu və həm də ümumiyyətlə Ağa Məlim də gözəl şəkildə onun ilahi məğfirət, rəhmət ayı olduğunu izah elədi və üstə gəl Ramazan ayı ilahi əmr olduğuna görə də onun hürmətini saxlamaq hər bir müsəlmanın borcudur, vacibdir. Ramazan ayının gün ortalarında ehsan adı altında hər hansı bir süfrə açmağa şəriət icazə vermir. Əlbəttə ki, mümkündür ki, bir qrup insan xəstəlik ucbatından və yaxud müsafirdə səfərdədir. Anlaşılandı. Müəyyən bir yerdə onların yemək süfrəsi təşkil eləmək olar. Lakin ümumi şəkildə hədlər qorunmalıdır. Bəli, iftardan öncə süfrə təşkil edilməsi əlbəttə ki, yol verilməzdir. Bu, Ramazan ayının ehtiramını sındırmaqdır. Mükəmməl bir cavabdır və bununla bağlı Qafqaz Müsəlmanlar İdarəsi, ölkənin dini idarəsinin çağırışı var. Dini camiyə, dindarlara, hətta imamlara belə çağırışları var. O cür məclislərin təşkilində iştirak etməsinlər. Və bu çox gözəl və yerində verilmiş çağırışdır. Xanım redaktor sponsor vaxtıdır. İcazənizlə sponsor vaxtıdır. Təşəkkür edirəm. Buyurun. Əziz nurlu qardaşlarım, 10 minlərlə suallar var. Dərhal qəbul edək. Buyurun.
Salam axşamınız xeyir olsun. Allah bütün oruç tutanların orucunu qəbul etsin və bütün iman edənləri, inananları cənnətin müjdələsin, cənnət nəsib eləsin. Mənim sualım israfçılıqla bağlıdır. Yəni iftarda və imsakda bəzi müsəlmanlar, yəni əksəriyyətimiz çox israf eləyirik. Yəni nə qədər insan azdır, nə qədər insan su ilə gününü keçirir. Yəni su ilə imsakını tutur, iftarını açır və başqa insanlar isə necə deyirlər, 4 cür, 5 cür yeməklərlə iftarlarını açırlar. Yəni bu nə dərəcədə düzgündür? Yəni hətta iftara ehtiyacı olan insanlar, yəni ehtiyacı olmayan insanları çağırırlar. Yəni necə eləmək olar ki, bütün ehtiyacı olan insanlara ulaşmaq, onlara çatıb da onlara iftar vermək? Yəni bunu necə anladım, deyim, mükəmməl bir sualdır. Mükəmməl bir sualdır. Ancaq sevgili vətənimizdə elə bir adam taparıq ki, o tək su ilə iftar açsın. Bu mümkünsüzdür. Mən bunu Allahın şahidliyi ilə əminəm, çünki mən bölgə-bölgə gəzirəm inam komandası olaraq. Amma onu da çox doğru söylürsünüz və çox ciddi bir sualdır ki, biri var az təminatlı, ehtiyac sahibi olan ailə oruçdur. Onun süfrəsində bizim süfrədə olanlar olmaya bilir və bu faktdır. Ancaq digər tərəfdə zəngin insanlar iftar süfrələri açırlar, zəngin insanları çağırırlar, bəzən məqam sahiblərini dəvət edirlər. Mən bunu söylədim, vaxtımız geçsizə deyəcəm. İllər bundan öncə məni ailəcə iftar süfrəsinə dəvət etmişdilər. İctimai həyatda tanınan bir insan olaraq 30 nəfər oruçdan vardı. Bütün nazi nemətlər masanın üzərində vardı. Mən orada bir monitorik apardım. Məndən və ailəmdən başqa oruç tutanlar yox idi. Mən həmin iftar süfrəsini ilahi ziyafət olduğuna görə tərk etmədim. Ancaq həmin süfrəni birbaşa ünvanına çatdırılmasına bir səbəbkara çevrildik biz ailəcə. Həmin süfrəni yığaraq, ağa müəllim bizim bu yolu, üsulumuzu bilir, biz dərhal onu paylaşdıq. Etməyək, bu günahdır. İsraf Allah dərgahında ən böyük günahlardan biridir. Yardımlaşmaq imana bağlıdır. Buyurun, ağa müəllim. Əslində siz suala cavab verdiniz. Qardaşımızın verdiyi sual iki istiqamətlidir. Birinci, sahur və iftarlardakı bəslənmə metodunu düzgün bir müsəlmanca yerinə yetirməyin əhəmiyyətini eşitmək istədi ki, bunun qarşısını necə alaq. Təbii ki, bu verilişləri əslində bax, marifləndirirsiniz. Həmin sahur proqramında, həmin iftar vaxtında. İmkanı olan insanlarımız televiziya qarşısında bu dəyərli tövsiyələri alırlar. Ona əhəmiyyətini anlayıb və əməl eləməyə çalışırlar. Və təbii ki, bir çox insanlarımız da var, onlar adət ediblər. Adətlər ümumiyyətlə insanın imanının qarşısında çox böyük əngəldir. Onu aşmaq çox çətindir. Söküb atmaq çətin olur. Doğrudur. Adam öyrənib belə zəngin süfrədə yesin, hərəkət eləsin. Vərdiş alınmalı. Elə fikirləşir ki, sahurda çox yeməlidir. Elə hesab edir ki, aman axşam çox yeməsə, görəsən nəsə baş verəcək. Ya biraz ya da elə bilir, çox yeməsə Allah ona inciyəcək ki, mənim qonaqlığımdasan. Sən niyə bol yemirsən? Burada bir cümlə söyləmək istərdim. Madam bu bir zarafat deyil, bu zəngin, həqiqətdir. Zəngin süfrə açmaq istəyən insanlar var. Görürsünüz, Ramazan ayı sona çatanda fitrə sədaqəsi çıxartmaq istəyəndə sağa sola baxır, deyir, görəsən fitrə sədaqəsi neçə manatdır? Yəni, Ramazan ayı boyunca zəngin süfrə sahibi olan bir insanımız Allah lütf eləyib, ekstra bir lütfu var, maddi zənginliyi var. Təbii ki, zühd eləməyi var olan yerdə etmək lazımdır. Bəlkə çatdırıb eləyə bilir, eləyə bilmirlə işimiz yox. Amma bir cümlə söyləyim ki, qoy o zəngin adamıza Allah zənginlik versin, könül zənginliyi. O ayın sonunda və yaxud da bu ayın içərisində o zəngin süfrəsini tək özü istifadə eləməsin. Açsın sonuna qədər fəqir, fuqara, miskin, nə qədər ehtiyacı olan insanlarımız varsa. Haq sahibi. Haq bəli, bu ölkədə qazanmısan, Allah səni mal mülk sahibi eləyib. Mal da Allahın verdiyi bir imtihan. Sabah olub olmayacağını bilmir. Malın da mülkün də sahibi yaradandır. Ona görə qoyun sizin süfrənizdə iftarlı insanlar, daha doğrusu oruçlu insanlar iftarlı. Amin. Allah hər bir kəsin halal ruhsini xeyirlisi ilə çoxaltsın. Ancaq mən belə də bir dua edirəm namazımda gizliyim ki, ya Rəbbim, kimlər ki bu vətənə, bu dövlətə sevdalıdır? Kimlər ki dəxli yoxdur, məmurdur, dəxli yoxdur, hansı əqidənin sahibidir? Kimlər ki bu dövlətin mühafizə olunmasını öz namus və şərəfinin mühafizəsi qədər qiymətləndirir və o cür yanaşır. Birinci Allah Taala o şəxslərin sağlam canla, iman dolu həyatlarında ruzilərini bol qərar versin. Amin. Buyurun, xam redaktor. Salam, axşamınız xeyir olsun. Seyid qardaşımız, Allah sizlərə can sağlığı versin. Allah tutduğunuz orucularınızı qəbul eləsin, ibadətlərinizi qəbul eləsin. Qonaqlarımıza salamlayıram. Allah hər birindən razı olsun.
Və hər biri əziyyət çəkir, gəlir, o verilişdə öz tövbəsini vermiş olur hər birimizə. Allah sizləri qorusun. Bir sualım vardı mənim. Böyük arzudur ki, hər bir müsəlmanın deməli, Məkkəyə geçsin, ziyarət etsin, həc ziyarətində olsun. Mənim də ən böyük arzum həc ziyarətində olmaqdır. Amma hələ ilik buna imkanım çatmır. Hər hansısa bir dostumun və yaxud da bir kənar insanların köməyi ilə geçsək, bu savabdırmı? Yəni, ümumiyyətlə, belə bir həc ziyarəti qəbul olunurmu? Xahiş edirəm, bu sualı cavablandırarız. Təşəkkür edirəm. Qardaşımız kimdirsə çox ədəblə, çox üsulla bizlərə dua edir. Ağzı dualı insanların suallarını eşitdikdə düşünürəm ki, apardığımız bu mücadilədə onların duası üzərimizdə daha çoxdur və onu duyuram mən. İbrahim müəllim, buyurun, siz həm də İmam Cəmaat, həm də Azərbaycan İlahiyyat İnstitutunun müəllimisiniz. Bəli, bildiyiniz kimi həcc ziyarəti digər ziyarətlərdən müxtəlif yönlərdən fərqlidir. Həcc ziyarətinə gedən insan müstəti olmalıdır. Müstəti, yəni bacarıq sahibi. Onun bir tərəfi də maddi ehtiyaclarını, həm özünün, həm ailəsinin zəngin insanlar üçün vacibdir, elə mi? Təmin etməlidir ki, o həcc ziyarətinə getməyi bacarsın. Madam ki, bir insanın özünün maddi imkanı buna əl vermirsə, o zaman o şəxsin həccə getməyi vacib deyil. Lakin hədiyyə yolu ilə, hər hansı bir halal yol ilə insan mala sahib olarsa, həmən şəxsin həccə getməsi vacib olur. Məsələn, dostun vasitəsi ilə, əgər dost onun bütün həcc xərclərini ödəyirsə, o zaman zaten onu söyləyir. Bəli, həcc həmən şəxsə artıq vacib olur. Allah razı olsun, onda bu mübarək gündə, Quran ayında Rəbbimizdən təvəkkə edək ki, ağa müəllim, arzusunda olanlara Allah müqəddəs həcc ziyarətinə getməyi nəsib etsin inşallah. Amin. Dərhal sualı qəbul edək, xanım redaktor. Salam, əziz inamsevərlər. Bizim dəyərli ziyalımız Seyid Cəmal müəllim. Əziz qonaqlarınız hər gün dəvət edirsiniz. Gözəl, inamlı, imanlı şəxsləri. Din xadimləri, Allah sizdən razı olsun. Bizim xalqımızı, bizim millətimizi bilgiləndirirsiniz. Bizim millətimizə dəstək olursunuz. Doğru yol göstərirsiniz. Allah sizdən razı olsun. Və bunu da bir demək istəyirdim. Sizdən xahiş eləyirəm. Sualımı cavablandırasınız. Mən oruc, Ramazan ayı başlayana orucumu tuturdum. Bugün qəfil gördüm ki, halım pisləşir. Nəsə başım ağrıyır filan, bəsməkən təzikimi örtürdüm. Təzikim yüksək idi və dərman məcburiyyət qarşısında yedim, orucumu pozdum. Mənim üçün günah olar, kəffarə ödəməliyəm, ya qəza orucumu tutaram, bundan ödəşərəm. Sizə təşəkkür edirəm, sağ olun. Minnətdaram, nə gözəl ifadədir, ödəşərəm. Allah razı olsun, bizə verdiyiniz dəyərə görə. İnam komandasına, dəyərli ilahiyyətçilərimizə verdiyiniz dəyərə görə qarşınızda baş əyirəm. O 10 millərlə təşəkkür ki, göndəriblər. Haqqınızı halal edin, səsləndirmirik. Ara sıra xanım redaktor amma deyir, bəzilərini səsləndirir. Öncədən hər birinizin əfvinə sığınaraq qarşınızda baş əyirəm. Təşəkkürlərinizə görə canı könüldən minnətdaram sizə. Allah sizi var etsin, Allah sizi qorusun. Ağa mən, buyurun. Sizlərə də dua etdi izləyicimiz kimsə. Allah razı olsun. Həmd olsun Allaha ki, ixlaslı insanın kəlməsində o ədəb görünür, o hava hiss olunur. Həmd olsun, Allah bu uca milləti həmişə əziz eləsin. Amin. Bu millət Allah qatında ona görə dəyərlidir ki, 30 min şəhidi ilə haqq qatında Həzrəti Muhammed Mustafa'nın yanındadır. Bu ümmətin içərisində fərqli bir yeri var inşallah. Allah izzəti və cəlalı xatirinə bu əzəmət həmişə Amin nəsib eləsin. Amin, amin. Suala gəlincə, təbii ki, bir insan keyfinə görə orucu pozmuyor. Dediyi kimi, təzik bir həddə gəlib çatıb. Bu da insanın bir acizliyidir. Allah şəfa nəsib eləsin. Amin. İnşallah Ramazan bayramı... Bir günə, bir gün. Hə, bayramı Allahın izinə başa çatandan bayramdan sonra, bayramdan sonra bir gün sadəcə qəza eləyər, öz kəlməsini ödəşərlər. Və ödəşərlər və dualarında rica edirəm. Bizi, inam komandasını və mənə bu layihədə dəstək olan ilahiyyətçilərimizi təbii ki, birinci bilirəm ki, Azərbaycan dövlətini, dövlət başçımız Qalib Sərkərdəmizi unutmayacaq. Buyurun. Salam, axşamınız xeyir. Allah qəbul eləsin.
Allah can sağlığı versin size, bu inan verilişi açmışsınız. Allah canınızı salamat eylesin. Mən Seyid onkoloji hastayım, həm də şəkər hastasıyam. Həmişə orucumu tutmuşam, bu ildə 4-5 gün tutdum, nəsə xəstələndim, davranım aşağı düşdü. İndi yiyirəm, bunun əvəzini mən gərək tutum, yoxsa sualım sizədir, bunun sualın cavabını mənə cavablandırım, yoxsa mən nə ilə bunu əvəz edə bilərəm. Təşəkkür edirəm. Mənə cavab verərsiniz inşallah. Minnətdaram, Allah sizə tezliklə, xeyirlisilə, şafi adına şəfa versin. Yüzlərlə bizdən dua istəyən xəstələrimiz var. Allah hər birinə şəfa ihsan etsin. Allah Taala bütün xalqımıza, bütün xalqımıza dərd verib, dərman axtartmasın Məhəmməd-i Mustafa eşqinə, onun paç əhli beytinə, siddiklərə, sadiklərə, müttəqilərə indirdiyi Qur'an hörmətinə inşallah. Buyurun İbrahim müəllim. Biz də şəfa diləyirik hörmətli tamaşaçımıza. İnşallah ki, gələn Ramazana kimi onun bütün xəstəlikləri aradan gedər və günə gün qəzasını tutar. Yox, əgər gələn Ramazana kimi xəstəlik aradan getməsə, o zaman hər gün üçün bir müd, yəni təqribən 750 qram, belə deyək, bir yoxsulu doyduracaq həddə təam verəcək, yemək verəcək yoxsula günə, hər gün üçün. Və inşallah ki, kifayət edəcək. Minnətdaram, yəni buna görə narahat olmasın və orada çoxlu sayda yazanlar da var. Nəsə sözünüz varsa? Yox, yox. Xanım redaktor deyir ki, bir izləyicimiz də yazır ki, yəni buna bənzər yüzlərlədir. Övladı bugün oruç tutub və bu hər Ramazanda hər gün oruç tutub, bugün isə boğazı ağrıyıb və orucunu tuta bilməyib. Yox, deyir, açsın, yoxsa yox. Yəni, bizə inanırlar. Biz desək, açsın, açılacaq. Biz desək, yox, qəbul etsin. Bilirsiniz, bu nə böyük dövlətin uğurudur? Bu xalqın uğurudur? Biz bunu Allahın lütfinə təkəbbül olmasın. Yəqin bu təkəbbül deyirəm, sevincimlə deyirəm. Yüzlər insanlar var. Xəstədir, aşmırlar. Allah şahiddir. Deyirlər ki, inamda soruşun. Olar olmaz. İndi deyir, mənim övladım özünü narahat hiss edir və boğazı kəskin ağrıyır. Açsın mı, yoxsa yox? İbrahim müəllim. İftara az qalıb. İnşallah ki, çox zərər görməzsə, iftarı gözləsin. Yox, əgər həqiqətən də dözülməz həddədirsə, fəsad verirsə, o zaman ümumiyyətlə oruç tutmaq olmaz. Amma çox az bir vaxt qalıb. İnşallah ki, çatdırar. Buyurun, minnətdarım. Allah şəfa versin. Növbəti sual. Bir şey soruşmaq istəyirdim. Mən özüm cavan anayam, yəni təzə ana olmuşam. Maşallah. Amma oruc tutmuşum indi. Mən evladımı öpməyə qoymurlar evdəkilər. Deyirlər ki, oruclu ikən uşağı öpmək olmaz. Yəni, qızım 8 aylıqdır. İndi mən onu öpməyimdə, yəni orucun pozularımı pozulmazmı? Deyirlər, olmaz. Sizcə nə dərəcədə düzgündür? Onu mənə deyərdiniz də zəhmət olmasa. Valla biz də sizin övladınızı bağrımıza basırıq və oruçluyken orada olsaydıq, biz də onu öpüb Ramazanın mübarək olsun deyərdik. Buyurun, ağam əlim. Seydim, bir mübarək anaya bənziyir, səsindən görürsünüz. Özü də gülür ki, deyir, mənə deyirlər ki, öpmək olmaz. Yəni, yəqin evdə də fətva verənlər var, xəbəriniz olsun. Belə bir anlayış var. Yaxşı ki, bu sual səsləndirildi. İşimiz o da, ağam əlim. Bu öpməklə bağlı... Əslində, biraz da utanırıq o ifadəni dilə getirməyə. Peyğəmbərimiz əleyhissalatü vəssələm bəyək İbrahim müəllim də söylədi. Bəzən namazda, amma nəvələrini bağrına basıb öpdüyü var. Yəni, bu gözəl bir şey. Burada orucun ruhunu pozan öpüş ər-arvat arasında olan... Bu tam fərqlidir, körpən. O öpüş qadağan edilib bir yönü ilə ki, orucun ruhuna zərər gətirə biləcək. Ona görə. O tamam, fərqli niyyətlə olan oruçlar. Rahat deyin, narahat olmayın. Bir ana öz balasını və yaxud da bir ata öz evladını bağrına basacaq, alından öpəcək, üzündən öpəcək. Nə gözəldir. Onu niyə məhrum eləyək? Mərhəmətin, rəhmətin, şəfqətin aynan. Hələ də ana çox istəyir, deyir ki, mən biraz 14 saat şey qalır, uşaqdan uzaq qalır bir dəfə. Uşağım yaxın gəlmə, aman orucum pozulacaq. Belə bir din varmı? Belə bir İslam mı? Tam tərsinə alın, qucağınıza da alın, uşağınızdan da öpün. O savabdır. Əlbəttə. Burada bir cümlədə söylüyorum. Buyurun əzim. Ola bilsin ki, 8 aylıq bir ananın, yəni uşağı olan bir ana süd verirsə öz evladına, bu ana orasından düşünməlidir ki, mən oruç tutum, yoxsa tutmuyum. Bu tam fərqlidir. Bu tamam fərqli bir sual. Allah razı olsun. Və bu arada yüzlərlə yazanlar var. Kişi oruçluyken xanımını öpə bilərmi?
Mən məcburam bunu canlı efirdə deyəm. Əslində biz bunun üzərində bayaq danırdıq ki... Mən gördüm, yaş... siz ehtiyat edirsiniz, amma yaşlı... dərhal o suallar yadıma düşdü. Mən bilirsirəm İbrahim Məhəmmədə, yaşlı insanlar üçün, yaşlı müəyyən həddə çatmışlar üçün, bəli. Bu yaşıl ışıq yanıb. Amma gənc ailələr üçün gerçəkdən biraz çəkinsələr daha yaxşıdır. Ehtiyat olaraq. Bəli. Təşəkkür edirəm, maraqlı bir cavab oldu. İzləyicilərimiz bildilər artıq o yüzlər. Xanım redaktor, buyurun. Salam. Mən bütün İnan komandasını salamlayıram və sizə əvvəzindən çox təşəkkür edirəm. Belə bir sual vermək istəyirdim ki, mən hal-hazırda oruç tuturam, amma mədəmdən uzun vaxtdakı əziyyət çəkirəm. Belə ki, çox üzr istəyirəm, məndə çoxlu sayda gün ərzində gəyirmələr olur, yenə üzr istəyirəm sizdən. Və bu zaman ən azından bir və ya iki dəfə boğazıma qida qalıqları, boğazıma gəlir, yenidən geri qayıdır. Mən indi bilmək istəyirəm ki, bu bəzən bir kiçik bir qurtum şəklində, bəzən də dolu bir qurtum şəklində olur. Mən bilmək istəyirəm ki, bu zaman mənim orucum pozulurmu? Ümumiyyətlə, bu vəziyyətdə oruc tutmaq doğrudurmu, yoxsa deyilmi? Xahiş edirəm, mümkün qədər cavablandırmaq. Təşəkkür edirəm. Cavablandırmaq bizim borcumuzdur. Allah sizə şəfa versin, Allah köməyiniz olsun. İbrahim bəlim, buyurun. Birincisi, çox ciddi şəxsin özü müəyyən etməlidir ki, oruc tutmağın ona zərəri var, yoxsa yox. Əgər oruc tutmağın ona zərəri varsa, bir şübhə yoxdur ki, amma həkimlə də məsləhət orucu açacaqdır. İkincisi, mütəxəssis həkimlə, etibarlı həkimlə məsləhətləşsin. İnansın. Həkimin diaqnozundan sonra həkimin sözünə əməl edəcək. O ki, mədədən nəsə xaric olur, onu geriyə udmaq. Əgər mədədən xaric olan qida ağız boşluğuna çatarsa, onu təzədən mədəyə qaytarmaq orucu pozar. Əks halda xeyir. İstirəm, çoxlu sayda yazırlar yüzlərlə, çünki mən axşam... Biz getmirik, bilirsiniz, yəni, ağamam, biz iftardan imsaka kimi spesifizasında çalışırıq və bu mücadilədən, dövlətimizin bizə yaratdığı bu mümbit şəraitdən də məmnunluq və hər gün iki rükət şükür namazı qıram ki, Allahım, Azərbaycan dövləti mənəvi dəyərlərə bu qədər sahib durur. Bu qədər ki, ölkəmizdə dünya bölkü olan Azərbaycanda mənəvi dəyərlərin, mədəni irsimizin ən böyük təsibkəşi Qarabağın Fatih İlham Əliyevdir. Ona görə dua edib iki rükət şükür namazı qıdıram. Və qusma ilə bağlı üzrəm, deyirlər ki, qusluqda, çünki bu qeyri İxtiyarı olaraq, əgər insan qusursa, bu batil edilmi orucu? Xeyr, qeyri-ixtiyarı halda yazırlar bizə, ağamam, qusmaq orucu batil eləməz. Amma qəsdən qusmaq orucu batil edər. Əlbəttə ki, qəsd niyyəti varsa batil edəcək. Xanım redaktor, nə qədər var azana? Azana 2 dəqiqə yarımız var. Onda bir sual götürək, çox olar azandan sonra cavablandırarıq. Eləmi? Buyurun. Hər vaxtınız xeyir olsun. Bağışlayın, sizi bir daha narahat eləyirəm. Çox sağ olun. Bu səhər imsakda mənim sualımı səsləndirdiniz. Amma görünür, mən özüm sizi, yəni fikrimi ifadə eləyə bilməmişəm. Bir daha bu sualı sizə verirəm. Mən demək istəyirdim ki, yəni Quranı oxuyuram. Yəni 4 dəfə də xətm eləmişəm də, yəni azanla oxumuram. Oxumuşam. Elə bil ki, surənin adını çətinliklə oxuyuram deyin, surənin adını oxumadan Quranı oxuyuram. Yəni, bu, bilmək istəyirdim, bu düzgündürmü? Çox sağ olun, təşəkkür edirəm. Allah köməyiniz olsun, hər birimizin olduğu qəbul olsun. Biz sizə təşəkkür edirəm. Mən xatırladım, imsaka doğru gecə, gündüz bilmədən İnam komandasında fəaliyyət göstərən, xidmət göstərən Milli Məclisin deputatı, ilahiyyətçi, alim, Ceyhun Məmmədov idi bu namız və digər ilahiyyətçi alim isə İlahiyyət İnstitutunun müəllimi və İlahiyyət Məscidinin imamı dəyərli qardaşım Vüqar Səhmədov idi. Xatırladım bu sualı, çünki sualı yəqin izləyicimiz natamam vermişmiş. Sualı eşitdiniz, buyurun. Birincisi dedi ki, avazla oxumuram. Quranı avazla oxumağa ehtiyac yoxdur. Vərəttiləli Qur'anə tərtilə, ayə buyurur ki, Quranı tərtilnə. Qaydalı, qanunlu şəkildə oxuyursa, kifayət eləyir, avazsız da oxuya bilər. Surənin adını bilməsə? İkincisi, surələrin adını bilməsə belə heç bir zərəri yoxdur, oxusun. Əsas niyyətə bağlıdır. Əsas niyyətə bağlıdır. Bir də Bismillah hər bir surə ilə digər surəni bir-birindən ayırır. Təşəkkür edirəm. Azana nə qədər var, xanım redaktor? Əmrah gəlsin mi? Əmrah gəl. 30 saniyəmiz var. Biz bilirsiniz... Artıq inam verilişi bir Azərbaycanın tolerantlıq aynasına çevrildi və
belə deyək ki, biz hər iki görüş var Azərbaycanda ənənəvi. Məsələn, biz imsakda digər görüşün mənsubu Qarabağ qazisi, Quran hafizi, Müşfiqabad məscidinin imam mavini Sadiq Məmmədov əzan oxudu. İndi isə digər görüş mənsubu sizin tələbəniz Əmra Eminov əzan oxuyacaq. Biz bu tolerantlığı, bu vəhdəti inamın işığında bütün dünyaya belə deyək, bir nur kimi saçılmasını istəyirik. Biz də təşəkkür edirik, ağa sizə. Həqiqətən də sizin verilişiniz bu dövlətin, bu siyasətinin həyata keçirilməsində. Çox üzr istəyirəm, amma fikrinizi yadınızda qalsın. Azan vaxtıdır. Əffinizə sığınıram. Buyurun. Allahu Ekber, Allahu Ekber. Allahu Ekber, Allahu Ekber. Eşhedü en la ilahe illallah. Eşhedü en la أشهد أن محمد رسول الله أشهد أن محمد رسول الله أشهد أن علي ولي الله أشهد أن علي حجة الله الصلاة حي على الصلاة Təşəkkür edirəm. Allah səsinə, nəfəsinə, elminə güc versin. Allah Taala azanımızı susturmasın. Allah Taala bayrağımızı endirməsin. Ağa müəllim, duanı oxuyun. Ya İbrahim müəllim, ikinizdən biriniz. Buyurun, buyurun. Vaxt gedir. Bakı vaxtı insanlar bizim açacaq. Allahümmə ləkə sumna və alə rızqikə əftərna və aleykə təvəkkəlnə ya vasiəl məğfirəti iğfir lənə. Amin.
Allah kabul etsin. Allah kabul etsin. Aşağı asabilir miyim? Böyle. Buyur Azim, gel gel. Rahat şekilde gel. Ve ekran karşısında bu an bizimle beraber iftar açan bütün soydaşlarımızın oruç ve namazları kabul olsun inşallah. Bəli, əziz və vəfalı namsevərlər, Allah-u Teala hər birimizin oruç və namazlarımızı əksikləri ilə qəbul etsin. Ayrıca olaraq biz iftarımızı açarkən gözəl bir ilahi adlandırıram onu mən. Respublikamızın xalq artisti, mənim çox dəyər verdiyim və dəyərli qardaşım Samir Cəfərovun ifasıydı. Allah rəhmət etsin, böyük sənətkarımız, böyük bəstəkarımız Ramiz Mirişlinin də ruhu şad olsun, çünki onların birgə ərsiyə gətirdiyi gözəl bir əsər adlandırıram onu mən. Və Allah-u Teala hər birimizin oruçlarımızı qəbul etsin. Mən bilirəm, ilahi ziyafət təşkil olunmuş və bu ziyafətdə iştirak edən yüz millərlə insanlar inamın ışığında Bakı vaxtı ilə bizimlə iftar açanlar, bizdən biraz öncə, biraz sonra inamın ışığında bizi izləyərək iftar açacaq bütün soydaşlarımız. Allah-u Teala qəbul etsin. Allah-u Teala öz böyüklüyünə xatir, gün çıxandan gün batana kimi oruç tutmağa niyyət edərək, əzaları ilə, dilləri ilə, könülləri ilə, qəlbləri ilə mən ilahi ziyafətə hazırlaşıram. Bütün əməlim, bütün niyyətim ilahi riza üçündür düşüncəsini könlünə hakim edən əziz dostlarım, əziz bacı və qardaşlarım, Allah-u Teala itaət və ibadətlərinizi qəbul etsin. Allah-u Teala bütünlüklə Allahdan dilədiyiniz, sizlər üçün xeyirli olan nədirsə, onu nəsibiniz etsin. Allah-u Teala dövlətimizin, xalqımızın birlik və bərabərliyini əbədi qərar versin. Allah-u Teala açılmış süfrələrimizi şəhidlərimizin əziz ruhları üçün ehsan qərar versin. Allah-u Teala keçmişlərimizə rəhmət etsin. Allah-u Teala tutduğumuz oruçlara xatir günahlarımızı keçib, eyiblərimizi örtsün. Allah-u Teala qüdrətli dövlətimizi daha da gücləndirsin. Allah-u Teala necə ərşdə Qarabağın xilaskarı, Qarabağın fatihi İlham Əliyevi seçdi. Ona qətiyyət, iradə, səbir, güc verdi və onun mübarək vəsiləsi ilə Müzəffər Alabaş komandanlığı ilə yenilməz ordumuzu, xalqımızı vəhdət halında qələbiyə götürdü. Əzəli və əbədi Qarabağ torpaqlarının işğaldan azadlığı üçün Allah ərşdə izin verdi. Allah-u Teala bu gücü, bu qüvvəti, qalib sərkərdəni, qalib xalqı, qalib ordunu həmişəkindən daha çox gücləndirsin və dünya güc mərkəzləri qarşısında daha da qüvvətləndirsin inşallah. Allah oruç tutmayan, namaz qılmayan, ancaq iftar süfrələri təşkil edən, yardımlaşan, paylaşan, paylaşmaq imandandır bizim çağırışlarımıza tabi olaraq, belə də söyləyirəm tam cəsarətlə və tövsiyələrimizi qəbul edib, artıq məlumatım var, minlərlə İnamsevərlər, zəngin bazı və qardaşlarımız ən azı küçələrindəki
şəhid doğmalarını, qəhrəman qaziləri ziyarət edirlər. Və onlar bizə yazırlar şəhid ailələri ki, seyidim, çağırışınız nəticə verir. Bu məsələdə Heydər Əliyev Fondunun misilsiz xidməti var. Ancaq xalqın özünün içərisindən bu ayda bunu sosial yardımlaşmaya gətirmək üçün və bu sosial yardımlaşmaya çatdırmaq üçün mənim bu çağırışıma inanan və saygı göstərən hər bir kəsin qarşısında baş əyirəm. Allah sizlərin də halal ruhsini bol qərar versin. Allah bütün xalqımızın, dövlətimizin əmnəmanlıq içərisində ruhsini çoxaltsın və minəqat artırsın. Bu duanı etməsəydim günah olardı. Dərhal bir sual qəbul edək. Çaydan qəbul edin, xahiş edirəm. İman komandasını salamlayıram. Allah orucunuzu qəbul eləsin. Qıldığınız namazları, orucları qəbul eləsin. Sizdən bir xahişim var, sizə bir sual vermək istəyirəm. Mən ruçka ilə qələmlər var, qələmlərlə Quran oxuturam. Bəzisi var, deyir, düzdür, bəzisi var, düzgün deyir, deyirlər belə. Mən onu oxuturam, qoyuram, evdə oxuturam, surənin üstünə qoyuram, qutaranda dəyişdirirəm. Bilmək istəyirəm, mənə bunu oxutturmaq günahdır, savabdır, necə? Təşəkkür edirəm. Çox unikal bir sualdır. Çünki buna bənzər onlarla sual var. Dünən mən gecə də buna oxşar sualların şahidi olmuşam. Ağa mənim cavablandırın qələmlə. Hər şeydimiz. Tam anladınız sualı. Texnologiya inkişaf edib, bir yerə gəlib çatıb ki, artıq süni intellekt dövrünə gəlmişik, atom əsrində yaşayırıq. 20-20 tərəqi dövründəyik. Həyat kitabı öz ağırlığını, öz müqəddəsliyini və qüdsülüyünü bu dəqiqədə qoruyub saxlayır. Həqiqətən, Quran bir iman günəşidir. Könüllərdə doğduğu zaman insanın iç aləmini nurlandırar, işıqlandırar, bu beynin labirint düyünlərini açar. Və biz Quranı ona görə oxuyuruq ki, ondan yararlanaq, istifadə edək. Elə belə sadəcə sabab xatirinə də Quran inməyibdir. Rəbbimiz onu bir sabab xatirinə oxuyar. Hər halda indi bir ana olaraq, bir bacı olaraq, bir insan olaraq vətəndaşlarımız ən azı nədənsə yararlanım, mən də nəsə oxuyum. Oxuya bilmirəm, heç olmasa Quran. Həm də Quran ayında daha çox istəyirlər. Bu mübarək ayda da özü oxuya bilmirsə, ən azı o qələmlə oxutmağı bacarırsa, onu dinləyirsə, inşallah onun səbəbini alacaq. Amma mən acizyana bir cümlə söylərdim. Quran da 28 ərəb əlifbası, 28 ərəbdən ibarətdir. Və normalda kim istəsə, niyyətdənsin, yəni qısa zaman içərisində bir həftəyə, hətta bayrama qədər inanan yüzlərlə insanlarımız, minlərlə insanlarımız istəsə, onlar Quran oxuya bilərlər. Bəyək İbrahim müəllim söylədi ki, orijinalından oxumaq, o irfan pətəyinə toxunmaq başqa ləzzətdir. O feyzi dünyada heç bir şeylə əvəz eləmək mümkün deyil. Mükəmməl bir cavabdır. Cəmil, təşəkkür edirəm. Allah razı olsun. Növbəti sual. Salam əleyküm. Axşamınız xeyir, Ramazan bayramınız mübarək olsun. Allah sizlərə can sağlığı versin. Mənim belə bir sualım var. Düzdür, suallar çox olur. Aydın olan yerləri daha çoxdur. Ancaq mən bir şeyi aydınlaşdırmaq istəyirəm. İndi oruç tutan müddətlərdə insanlarda bəzən ağız nahiyyəsində müəyyən xoşa gəlməyən iyilər gəlir də. O müddətində, yəni oruc müddətində ağızın su ilə yıxalanması nə dərəcədə doğrudur? Çox xahiş edirəm, bunu cavablandırarız. Təşəkkür edirəm. Buna da bənzər İbrahim müəllim, yüzlərlə deyil, millərlə suallarımız var. Biz çalışırıq gündə birini verək və izləyicilərimiz bizdən inciməsin və narazı qalmasınlar. Hətta siz dediniz ki, məsciddə belə sizə müraciət edənlər var ki, suallar niyə cavablandırılmır? Və həmin izləyicilərimiz bilsinlər ki, 10 millərlə, əgər bir günün içərisində telefon dəfələrlə inamın WhatsApp nömrəsi çökürsə, mən bundan bəxtiyarlıq duyuram ki, demək xalqımız bu qədər mənəvi dəyərlərə, bu qədər dini dəyərlərə bağlıdır. Ona görə haqqınızı halal edin, biz çalışırıq, ümumiləşdirək. Buyurun. Peyğəmbər əleyhissalamın gözəl bir kəlamı var. Buyurur ki, orucunun ağzından gələn xoşa gəlməz qoxu Allah yanında müşkəmbər iyindən daha üstündür. Bu, təbii bir məsələdir. Qaldı ki, sırf suala gəldikdə oruclu adamın ağzını yaxalamasında heç bir problem yoxdur. Sadəcə olaraq su qırtlaqdan aşağı keçməsin. Udmayacaq. Elə mi ağam əli? Allah razı olsun. Xanım redaktor, buyurun. Tutanlarımızın namaz qalanlar namazını qəbul eləsin. Biz də içində seyit camalı xarş eləyərdim, bu salma cavab verərdiniz. Mən oruc tuturam, amma oruc üçün sırf ona uyğun olan duaları bilmirəm. Özüm öz dilimizdə, Azərbaycan dilimizdə
Allah'tan niyetlerimi istəyirəm. Oruçluğa ait fikirlərimi söyləyib Allah'ın rızasıyla orucumu tuturam, orucumu açıram. Bu düzgündürmü? Bir de siz sağ olun ki, dediniz evdə olan Quranı açıb oxumaq lazımdır. Ona görə siz deyəndən sonra ben başa düşmüşəm, Quranı açıb oxuyuram öz dilimizdə. Mən onu oxuyanda Bəqərə surəsində 275-ci ayətdə deyir ki, riba günahdır, riba ilə məşğul olmaq günahdır. Riba sözünün mənasını bilmək istəyərdim. Allah razı olsun. Demək ki, bizim çağırışlarımız, bizim tövsiyələrimiz insanların mariflənməsində böyük rol alır. Allah dövlətimizi qorusun. Demək ki, biz Allahın izni ilə çıxdığımız bu yolda Rəbbim bizi utandırmır. Və nə dua edim deyir, bağışlayın, bunu mən cavablandırım. Bir dəfə nə olar, deyir ki, Seyyidim siz cavablandırdı. Mən deyilə inanın o dediyiniz müqəddəs kitabımız Quranı açıram. Oradan ərəbcə bilsəm belə, könlümdən süzülüb gələn dualarla Rəbbimizdən qalib sərkərdəmizə, dövlətimizə, ordumuza, sizlərə, hətta belə də dua edirəm gecə namazlarında ki, mən də bilirsiniz oyaq qalıram, deyirəm Allahım, bizə dəyər verənləri ayrıca olaraq sənə əmanət edirəm. Haqqımıza girməyənləri ayrıca olaraq sənə əmanət edirəm. Haqqımıza girənlər də olur bir, iki nəfər, deyirəm Allahım, onları da hidayət eylə girən. Bu mücadiləmizi necə mübarək qərar vermisən, bizi bu yolda sabit qədəm qərar ver. Siz də bax belə buna bənzər, gönlünüzdən süzülüb gələn, Rəbbimizin Azərbaycanca rahat şəkildə, özü deyirsiniz, Quran oxuya bilirəm, nə gözəl, bax elə Azərbaycanca, aram ilə, könüllər dua ilə aram tapar, zikirlə aram tapar. Buyurun, riba de nədir, söylədim. Bəli, mən Quran-ı Kerimdə, buyurun. Mənim bu dediklərim yanlış deyildi ki. Yox, estağfurullah. Riba ilə bağlı. Riba Quran-ı Kerimdə bir neçə ayədə uca Rəbbimiz sələm, faiz xalq arasında dediyimiz bu məsələnin haram olduğunu bəyan eləyib. Biri də elə hörmətli tamaşaçımızın söylədiyi Bəqərə surəsinin 275-ci ayəsidir. Yəni riba bizim xalq dilində, bizim dilimizdə istifadə elədiyimiz sələm deməkdir, faiz deməkdir. Məsələn, bir nəfərə 100 manat borc verirəm, deyirəm ki, ayın sonunda 110 manat səndən pul alacaqam. Bu sələm, riba adlanır. Sələm verənlərin axirət cəzası varmı? Qur'an-ı Kerimdə ayədə buyurulur ki, onlar qəbirlərdən cin vurmuş kimi qalxacaqlar. Başqa bir ayədə də onlar Allah və onun Rəsuluna qarşı müharibə elan etmişlər deyə buyurur. Aman Allah, Allah kömək olsun, Allah Amin. Qorusun, Allah xalqımızı qorusun, sələmdən qorusun. Vaxtımız varmı, xanım redaktor? Buyurun, qəbul edək. Salam, hər vaxtınız xeyir olsun. İnan verişinin bütün üzvlərini salamlayıram. Mən sizin daimi izləyicinizəm. Allah sizə kömək olsun, belə verilişi yaradıb bizlərə təqdim etdiyimiz üçün. Mənim belə bir sualım var. Mən Bakı şəhərinə rayona qonaq gedərkən namazımın biri həmin yol müddətinə düşür. Mənim dəstəmazım olarsa, o yolda maşında oturulu vəziyyətdə o namazımı qıla bilərəmmi? Əvvəlcədən təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm. Mən bu arada sürücülərimiz var, yüzlərlə bizdən dua gözləyirlər. Onsuz da biz duanı edirik. Allah təala sükan arxasında, yolda olan bütün sürücülərimizi yerin, göyün bəlasından, qəzasından, xətasından mühafizə edərək, vurmaqdan, vurulmaqdan qoruyaraq öz əmanətində saxlasın. Eləcə də hər birimizi. Amin. Ağa müəllim, buyurun. Dəyərli seyidimiz, biz həmd olsun Allaha, yəni yollarımızda kifayət qədər ibadət eləmək üçün yerlər var, məscidlər var, planlar var. Sürücülərimiz kifayət qədər anlaqlıdır bu məsələdə. Əgər fürsət varsa saxlanılır, o yerlərdə namazlar əda olunur. Yox, əgər belə bir imkan yoxdursa, həqiqətən sürücü saxlama ehtimalı yoxdursa, adətən belə ibadətlər təyyarədə yerinə yetirilir, qatarda yerinə yetirilir. Yox, əgər belə bir məşəqqətli hal yaranıbsa, bəli, bir xanım öz ibadətini maşında yerinə yetirə bilər. Qazıya salmaqdansa, bəli, qazıya düşməkdənsə, əgər saxlama imkanı yoxdursa, vaxt çatmırsa və onun çıxma ehtimalı imkanı yoxdursa, bəli, yerindəcə o namazını əda eləyə bilər. İbrahim, təşəkkür edirəm. Sizin də fikriniz maraqlıdır. Bəli, tamamilə. Onsuz da mənim qonaqlarım vəhdət halında cavab verirlər. Bəli, hökm eynidir. Bütün məzhəblərdə hökm görüşlərdə eynidir. Bəli, görüşlərdə idi. Vaxt, fürsət varsa namaz normal halda əda ediləcək. Əgər normal şərait yoxdursa, o zaman insan öz halı ilə namazı qəzaya verməyəcək. Bir də sizin haqqınıza girdim, haqqınızı halal edin. Əmrə Quran oxuduqdan sonra talanətliklə bağlı, azanla bağlı fikriniz vardır.
Birden yaddaşıma Rəbbim gəlir. Bəli, ümumi şəkildə deyirik ki, bu bizim həm dövlətin apardığı siyasətdir, həm də sizin kimi aydınların özünüz demişkən, belə verilişlərdə bizim multikultural, tolerant dəyərlərimizin xalqa aşılanmasında müstəsna rol oynayırsınız. Onun Allah razı olsun, dövlətimizin uğurlu din siyasəti vəhdətə göstərdiyi uğurlu siyasətin, mən düşünürəm ki, inamda biz izləyicilərimiz də bilsin, bir aurasını qura bildik, bir görünüşünü qura bildik. Məsələn, imsakda tutaq ki, digər görüş, digər açıq deyirəm, məhzəb mənsubu azan verir və sonra digər şiə mənsubu. Mən bunu birinci kərə heç vaxt dilim alıb deməzdim. Amma bəzi izləyicilərimizə də bir mesaj verirəm ki, biz o tolerantlığı, biz o xoşgörünü, o birliyi, vəhdəti inamın işığında cəmiyyətə, topluma transfer edirik. Və düşünürük ki, əsrlərdir Azərbaycan xalqının birlik və bərabərliyin qorunmasında, bir arada mühafizə olunmasında, Azərbaycan dövlətçiliyinin müdafiə olunmasında və mühafizə olunmasında məhzəblər arası, dinlər arası münasibətlərin qorunmasında xalqın özünün genofonundan gələn, eləcə də Azərbaycan dövlətinin bu vəhdətinin, bu mühafizənin qorunması yolunda təminatçıya çevrilməsi uğurlu bir, dünyanın heç bir ölkəsində görünməyən hadisədir. Biz də bu hadisəni gündəmdə, inamın işığında hər gün imsakda və iftarda insanlarımıza, tək Azərbaycan insanları bunu bilir, amma bizə dünyanın fərqli ölkələrindən baxırlar və onlara da bu aynanı göstəririk. Və bundan da bəxtiyarıq. Buyurun, xanım redaktor. Axşamınız xeyir olsun. Allah cəmi oruçdanları orucunu qəbul eləsin. Allah ölkəmizi qorusun. Allah sizlərin hər birindən də razı olsun belə bir veriliş ərsəyə gətirdiyinizə görə. Mənim sualım belədir. Deməli, mən namaz qılıram. Yəni, evdə biz hamımız namaz qılırıq. Amma ərəb dilində yoxdur. Yəni, Azərbaycan dilində qılırıq. Ərəb dilinə tərcümə olunmuş sözlərdə Azərbaycan dilində deyirik. Amma bəzi adamlar da deyir ki, yox, düzgün deyil, gərək ərəb dilini öyrənəsən, ərəb dilində qılasan namazı, sözlər düzgün tələffüz olunmur. Bu nə dərəcədə düzgündür? Təşəkkürlər öncədən. Mən sizə təşəkkür edirəm. Xanım redaktora minnətdaram, belə bir yenilik baş verib, bizim xəbərimiz yoxdur. İbrahim əlim, buyurun. Namazın ərəb dilindən başqa qeyri dildə qılınmasına icazə verilmir. Elədir. Bunun əlbəttə ki, bir çox səbəbləri var. Əvvələ, ərəb dilinin buradakı zənginliyi, Quran ondan artıq ayədə ərəb dilinin o zənginliyinə nəzərə alaraq Ərabiyyü Mubin deyə müraciət edir. Doğrudur. Və ikinci bir tərəfdən, baxın, Quran-ı Kərimin elə kəlmələri var ki, onlar o kəlmələr yalnız ərəb dilində deyildiyi zaman həqiqi mənasını başa düşmək mümkün olur. Onların başqa dillərə çevrilməsində məqsədin nədən ibarət olduğunu anlamaq tam mümkün olmur. Bir misal deyim. Buyurun, söyləyin. Bu çox aktual bir məsələdir. Bəli, məsələn, Quran-ı Kərimdə uca Rəbbimiz Həzrət Adəm əleyhissalama və yaxud da Həzrət Peyğəmbərimizə aid olan qadın kəlməsində deyir ki, Zavcatı Adəm, Zavcatı Nəbi, yəni Peyğəmbərimizin xanımı, arvadı. Bu arvad sözü konstitusiyon sözdür. Biz bəzən qorxuruq bu kəlməni deməyə. Biz bəzən etik saymırıq bunu. Bəli. Amma Nuh və Luta gəldikdə, o Peyğəmbərlərə gəldikdə, İmraətun sözündən istifadə edir. Diqqət eləyək. Buyurun. Hər iki kəlmə... Siz hədis alimisiniz və etibarlı hədis alimisiniz. Əstəxurlar. Hər iki kəlmə başqa dillərə qadın, bir kişinin xanımı, qadını, bəli, arvadı kimi tərcümə olunur. Bəli. Lakin bu, ərəbin, Qur'an-ı Kerimin terminologiyasında zövcə sözü o yerdə işlənir ki, ərlə arvad etiqad cəhətdən, əqidə cəhətdən üst-üstədirlər. Yəni, bir-birinə iman gətiriblər, eyni amalı bölüşüblər. İmraətun ifadəsi, termini, kəlməsi o yerdə işlənir ki, ərlə arvadın etiqadında ziddiyyət var. Necə ki, ciddi məsələ budur. Bəli, necə ki, Lut onların arvadları iman gətirmədi, Quran onların haqqında hər ikiniz cəhənnəmə daxil olun deyə dedik. İndi sual çıxır ortalığa. Biz bu kəlmələri tutalım namazda oxuduğumuz zaman necə onu biz məqsədi izah eləyə bilərik? Deməli, ərəbcə orijinal variyyatdan
oxudu, oxunmalıdır bu kəlmələr. Belə olmalıdır. Digər görüşlərdə münasibət necədir, ağam? Dəli Seyidimiz, bununla bağlı son vaxtlar ölkəmizdə də müəyyən, mən bununla bağlı müsahibə filan olub. Bəli, ilahiyyatçı adı altında xalq arasında təfriqə salmağa hədəflənənlər var. Hə, bununla bağlı bir 7-8 dəqiqəlik də verilişdə hazırlanır. Mənim də mövqeyim var xəbər saytlarında. Sizinlə bərabər yaymışdım. Məcbur, hə, mən də məcbur oldum açığı. Belə debatlara biz ümumiyyətlə getməyi xoşlamarıq. Çünki din böyük bir, möhtəşəm bir mədəniyyətdir. Və bu dində mübahisə eləmək də insanın əslində əksikliyidir. Doğrudur. Biz öyrənməyə gəlmişik, öyrənirik. İbrahim müəllim çox gözəl mükəmməl bir arayış verdi. Bəli. Bir dənə cümlə söyləyim. Söyləyim. Ölkəmizdə ən çox Quranı tərcümə edən rəhmətlik Ziya Bilyadov, bir də Vasim Məmmədəliyevin tərcüməsi var. Ustadım, müəllim. Vasim Məmmədəliyevin tərcümə elədiyi Quran 17 dəfə üzərində işlənilib. Artıq son tərcümə 17-ci tərcümə idi. Və soruşmaq olar ki, məsələn, bax, bir insan əgər istəyirsə ki, Quranla ibadət, tərcümə ilə ibadət eləsin, onda bir müəllifin 17 tərcüməsinin hansını götürəcək? Bunu bu cəmiyyətin içərisində bu fikirləri nəşr edən, yaymağa çalışan, fikir bulandıran insanlar var. Açıq söyləyək bunları ki, bunlar İslamın böyük bir vəhdətini parçalamaq istəyirlər. Düşünün, Kəbə evi ətrafında 4-5 milyon insan hər kəs öz ana dilində ibadət edir. Və hər kəs öz əzanı, əzanın kəlmələri də ana dilində verilir. Doğrudur. Siz hansı vəhdətdən danışacaqsınız? Hansı birlikdən bəhs edəcəksiniz? Yəni, burada görünür ki, məqsədli şəkildə... Bu cavab belə yetər. Hə, ikinci bir cümlədə deyim. Ümumiyyətlə, Quranın tərcüməsi o tərcümədir, Quran deyil. Doğru. İbrahim müəllim dönə-dönə onun üzərində dayandı ki, yəni, biz Quran-ı Kərimin Fatihə surəsi, İxlas surəsi, bir də başqa bir surəni öyrənməklə artıq namazımızı yerinə yetirə biləcək istedadı əldə eləmiş oluruq. Elədir. Əgər belə bir imkanımız var ikən, əsrlərdən bəri gələn bir ənəmiz də var ikən, bir miras var ikən, bunu niyə parçalayaq ki? Qaldı ki, dualara gəlincə və ya siz söylədiniz bir xanım üçün. Dediniz ki, dəyərli xanım, dediniz, könlünüzün qubbəsindən sülüb gələn dualarınızı eləyin. Bitti. Bu dualarda problem yox. O yanı yoxdur. Amma namazla bağlı namaz parça bir kəlmədir. Onun ərəb dilində qarşılığı saladır. Elədir. Yəni, biz o ibadəti yerinə yetirdiyimiz zaman, gəlin, Həzrət Muhammed Aleyhisselatü Vesselam'ın məktəbində diqqət etirək, onun məktəbində Salman-ı Farsi olub. Deməyib ki, sən farsça namaz qal. Onun məktəbində Həbəşli Bilal olub. Bilal olub. Ona deməyib ki, sən öz dilin, ana dilində qal ginən. Və digər qəbilələrdən, kənar yerlərdən gələnlərə ana dili olan, əslində Quran-ı Kərim möminlərin ana dili sayılır. Çünki, bəyəqləri müəllim söylüyor, Əzvacun Nəbi, Ümmühətil Müminin, Peyğəmbərin həyat yoldaşı möminlərin anasıdır. Bir yönülə bir ana dili, ümmətin ana dili hesabı olunur. Buna görə bu qaynaqdan istifadə edir. Mükəmməl bir cavabdır. Çox, hər ikinizin cavabınız o qədər mükəmməl ki, elmi, nəzəri baxımdan. Bunun təhlilinə belə zərurət yoxdur. Vaxtımız bitir. Mən sizə təşəkkür edirəm. Və izləyicilərimizin diqqətinə çatdırıram ki, üzülməsinlər, 10 minlərlik o suallar var, biz çalışacaq, ümumiləşdirək. Biz imsaka doğru inşallah yenə 2 saatdan artıq Allah nəsib edərsə, Allahın izni ilə, Azərbaycan dövlətinin himayəsi ilə sizlərlə yenilənən, sevilən Space televiziyasında, inananların verilişində, inamda görüşə gələcəyik. Hər biriniz Allaha emanət edirəm, sizləri əzizlərim, təşəkkür edirəm və ağa müəllim sizi imsaka doğru canlı efirə dəvət edirəm. Allah hər birinizi qorusun. Allah Teala xalqımızı, dövlətimizi, qalib sərkərdəmizi, qalib ordumuzu, qalib xalqımızı qorusun. Amin. Rəbbimizə əmanət olun. İnşallah bir neçə saat sonra yenidən görüşmək duaları ilə uca, əziz Rəbbimiz canımız, can Azərbaycanımızı qorusun.